Azərbaycan qapını döydü bir səhər. Sənə aparmalıyam, bunu bilirsən. Böyük yar istəyir səni bəxtəvər. Məndən nə küsürsən, nə incəyirsən. Tutub əllərindən apardı səni. Sökür bağrımızdan qopardı qardaş. Əcəlin qatara çıxardı səni. O geri dönməyən qatardı qardaş. Bu ömrün yollarında durmaq seçdim. Hər kəsin kəfən dedi, bayraq seçdim. Bizi gözü yaşlı qoyub torpaq seçdim. Oldu mu qardaş?